Qax rayonunda intihar hadisəsi qeydə alınıb. Sputnik Azərbaycanın məlumatına görə hadisə rayonun Almalı kəndində baş verib. Kənd sakini Nofəl Məzahir oğlu Yusufov özünü yaşadığı evin həyətyanı sahəsində cavalı ağacından asaraq intihar edib. Mərhumun meydini anası aşkar edib. Onun özünə qəsd etməsinin səbəbi hələlik məlum deyil. Qeyd edək ki, Nofəl Yusifov 3 il öncə toyuna bir neçə gün qalmış sirke turşusu içərək intihara cəhd etmişdi. Həmin vaxt anasının müdaxiləsi ilə özünə qəsdin qarşısı alınmışdı. Mərhumun qohumlarının sözlərinə görə Nofəl Yusifov intihardan əvvəl özünə aldığı təzə paltarı geyinib, 20 rükət namaz qılıb. Faktla bağlı Qax rayon prokurorluğunda araşdırma aparılır. Mərhum ailəli idi. Bir övladı var. Allah rəhmət eləsin.